Sərdədə baş verən qəzada 8 nəfər xəsarət alıb. Hadisə rayonun Bakı küçəsində qeydə alınıb. Xəsarət alanlar rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Onlar Bərdə rayon sakinləri 1958-ci il təvəllüdlü Kamal Cabbarov, Atakişiyev Həsanoğlu, 1989-cu il təvəllüdlü Qasımov Vasif, Vahidoğlu, 1980-ci il təvəllüdlü Süleymanov Salih, İslamoğlu, 1987-ci il təvəllüdlü Həsanov Azər, Cəmaloğlu, 1967-ci il təvəllüdlü Atakişiyeva İradə Afil qızı, 2014-cü il təvəllüdlü Atakişiyeva Aysun Qərib qızı və 1986-cı il təvəllüdlü Atakişiyev Qərib Həsanoğludur. Şərəfli siz asılar çarpalamı çıxdı qabama vurdu biz işə şikast elədi. Dümdüz yavaş-yavaş getdiyimiz yerdə Qartal marketin qabağından çıxdı. Orada Qartal marketin hamısında çəkiliş var. Orada da hamısı çəkib uşaqlar. Hamısında baxılsın. Əgər mənim bu işimə dəqiq baxılmasa 5 dənə lal çarmıla götürüb düz gedəcəm Mehriban Əliyevanın qəbuluna. Onsuz da mən o qəbulda olmuşam. Mehriban Əliyeva bilir, mənim uşaqlarımı Almaniyaya yazıb. Həkimə yazıbdır, qulaqların əməliyyatına görə. İndi bu dəfə də gedəcəm, oturacam, deyəcəm, mənim işimə dəqiq baxsınlar. Mənim 5 dənə dilsiz ağrısız. Özüm gedib lalif, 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 məclislərdə ağlayıb, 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 balalarımı gözümü yaşı ilə dolandırırdım. Mənim balalarımı 5 dənə dilsiz ağrısızlar, çarbalamı vurub şikast edib hamısını. Hanı çıxsın ortaya, gəlsin görüm kimdir. Bax, o sürətdə maşın sürərlər. Orada döngə yoludur. Hə? Onu mənim bax, onlar çarbalamı öldürür. Mənim onlar çarbalamı öldürürdü. Lan çarbalamı öldürür, yox ağzı yox. Onun evi yox.